İnsanlar bugün bilirsiniz ki Berlin şəhərində Ulu Öndərimiz Heydər Əliyevin abidəsini təhqir edən bəzi o Darvin devrimci anarşist federasyonun üzvü olan və onlar tərəfindən qətli yetirilən Bayram Məmmədovun abidəsinin daha doğrusu onun xatirəsinə güya onun faciəvi ölümünə xatir olaraq onlar İsveçrədə də Azərbaycan səfirliyinə və Türkiyə səfirliyində anarxist və ekstremizmə dəstək verdilər və bu çox üzücü bir haldır. Azərbaycan Respublikasının ümummilli lideri Heydər Əliyevin anım günündə bu cür hərəkətlərə yol vermək yol verilməz bir haldır. Azərbaycan xalqının milli maraqlarına, Azərbaycan xalqının təbii ki milli iradəsinə ziddir və Heydər Əliyev Azərbaycanın xalqının milli iradəsi ilə milli maraqlarının qorunmasında çox böyük rol olub. Azərbaycanda hüquqi dövlətin konstitusiyanın formalaşmasında, konstitusional demokratiyanın etatizmin inkişafında əvəzsiz xidmətləri olub və Azərbaycanda respublikaçılığın dayaqlarının inkişafında böyük xidmətləri olub. Belə bir halda nəyə görə bunlar Azərbaycanda demokratiyanın inkişafında maraqlı deyirlər? Niyə demokratiyanın boğulmasında maraqlıdırlar? Niyə Azərbaycanda hüququn ali prinsiplərinin, qanun ali prinsiplərinin inkişafında maraqlı deyirlər? Mən bu gün şəxsən ümummilli lider Heydər Əliyevi ziyarət etməklə bir daha sübut etdim ki, mən bu ölkənin, bu vətənin övladıyam və bu ölkənin qurucularına dərin səmimi sevgim var və mən hər il 31 yanvarda Azərbaycan Xalq Cümhuriyyətinin ümummilli lideri Məhəmmədəmin Rəsulzadəni ziyarət etdiyim kimi Azərbaycan demokratiyasının banisi olan Əbülfəz Elçi bəyi də eyni analoji üzrə ziyarət edirəm və bu mənim vətən borcumdur. Bu mənim Milli Fədalət Hərəkatının təsir şöbəsi sədri olaraq vəzifəmdir. Təəssüflər olsun ki, bu gün Azərbaycan cəmiyyətində Məhəmmədəmin Rəsulzadəyə, Əbülfəz Elçi bəyə, Heydər Əliyevə binmənalı münasibət yoxdur. Təəssüflər olsun ki, Azərbaycan gəncini yaltaqlığa və qaragürükçülüğa çeviriblər. Və biz onların bu cür aşağılanmasının qarşısında dayanırıq. Biz hesab edirik ki, Azərbaycan xalqının ümumi lideri Məhəmmədəmin Rəsulzadə, Əbülfəz Elçi bəy və Heydər Əliyevdir. Biz bunu şəksiz qəbul edirik və bizim 3 ümumi liderimiz var və 3 liderimiz var. Üçü də Azərbaycan dövlətinin qurucularıdırlar və üçü də Azərbaycan dövlətçiliyinin bel sütunlarını qurublar. Azərbaycanda demokratiyanın və respublikaçılığın dayaqlarını qurublar. Bilirsiniz ki, bəzi insanlar var, Məhəmmədəmin Rəsulzadənin və Heydər Əliyevi qarşı-qarşıya qoyurlar, qarşı-qarşıya gətirirlər. Bu, ümumiyyətlə, ləyaqətsiz və şərəfsizlikdir. Çünki Məhəmmədəmin Rəsulzadəni sevənlər, Heydər Əliyevi sevənlər bir araya gəlməlidirlər. Əbülfəz Elçi bəyi sevənlər bir araya gəlib Azərbaycanın inkişafında, Azərbaycanda hüquqi dövlətin, Azərbaycanda demokratiyanın inkişafında bir məxrəcə gəlməlidirlər. Qarabağın, Xankəndinin, Xocalının, Ağdərənin, Laçının azad olunması uğrunda ümumi Qafqaz Revolyusunun ətrafında bir araya gəlməlidirlər. Madəm ki, Cənab Prezident İlham Əliyev Qafqaz Evi ideyasını irəli sür və madəm ki, Məhəmmədəmin Rəsulzadəyə Əbülfəz Elçi bəyin vəsiyyətini, Heydər Əliyevin vəsiyyətini yerinə yetirir və bugün Heydər Əliyevin anım gününü keçirdi və bu böyük bir dövlətçilik, bu böyük bir qürur hissi ilə, bu böyük bir qürur verici bir haldır. Biz illərdir bu cür dövlətçilik sevgisini, ailəyə sevgini görməmişdik. Heydər Əliyevin ailəsini ziyarət elədi Naxçıvanda və Cənab Prezident İlham Əliyev bir nümunə göstərdi. Və ona dərin təşəkkürlərimi bildirirəm. Bir daha qeyd etmək istəyirəm ki, biz əlimizdən gələni edəcəyik ki, sizə böyük bir kömək edək və sizin bəlkə bəzi məsələləri demək biraz çətin olar. Amma mən hesab edirəm ki, biz bunu deməliyik. Bugün Cənab Prezident İlham Əliyev Azərbaycan xalqının iradəsinə, Azərbaycan xalqının milli maraqlarına cavab verən qərarlar verdi. Bilirsiniz ki, Naxçıvanda aeroportun açılışını elədi. Ordubadda müəyyən kənd təsərrüfatının inkişafı istiqamətində
çox mühüm addımlar attı. Eləcə də bilirsiniz ki, Naxçıvan Muxtar Respublikası ərazisində çox mühüm hospitalın, xəstəxananın açılışını elədi. Və bu, hətta burada hərbi hospitaldan söhbət gedir. Hər halda Azərbaycanın dövlət büdcəsinin böyük bir hissəsi ordu quruculuğuna xərclənir və Azərbaycanın qeyri-neft sektorunun inkişafı istiqamətində çox mühüm addımlar atılır. Bugün təəssüflər olsun ki, televiziya ekranlarında Ulu Öndər Heydər Əliyev haqqında çox səhti və çox geniş olmayan informasiyalar verirlər və bəzi məhdaqları efirlərə çıxarırlar və Azərbaycanda Heydər Əliyev ideallarına, Heydər Əliyevin qurduğu 91-lər hərəkatının üzvlərini haqqında müsahibələr və bu təşkilatın, bu Milli Azadlıq Hərəkatının fəaliyyəti haqqında danışmadılar. 91-lər hərəkatı Azərbaycanın Milli İstiqlal Hərəkatının meydan hərəkatından sonra Naxçıvanda formalaşmış bir təşkilat olub. Bilirsiniz ki, burada Xəlilzə Ulu Türkün, Bəxtiyar Vahabzadənin, Dilarə Əliyevanın, İsmail Şıxlının sayəsində qurulmuşdu və bu sonradan Yeni Azərbaycan Partiyasının qurulmasına başa çatdı. Və mən düşünürəm ki, biz dövlətçilik şuurumuzu yenidən baxmalıyıq. Mən qürurla deyə bilərəm ki, mən Məhəmməd Əmir Rəsulzadənin, Əbülfəz Elçibəyin, Heydər Əliyevin bugün varisidir İlham Əliyev və onun tutduğu və onun qoyduğu yolu davam etdirir. Biz bütün sahələrdə bunu görürük, bütün sferalarda bunu görürük. Lakin cəsarətləri çatıb nə Yeni Azərbaycan Partiyasının üzvləri, nə Xalq Cəbhəsi Partiyasının üzvləri, nə Müsavat Partiyası üzvləri bu cür cəsarətlə, bu cür ölkə prezidentinə sədaqət göstərə bilmirlər. Çünki bilirsiniz ki, Yeni Azərbaycan Partiyasının xeyli üzvləri rüşvətxorlu və korrupsiya hallarına görə həbs olundular. Və məhz Dövlət Təhlükəsizlik Xidmətinin sayəsində, təbii ki, onun Dövlət Təhlükəsizlik Xidməti birbaşa dövlətimizə, dövlətimizin təhlükəsizliyinə xidmət eləyən təşkilat olduğuna görə Dövlət Təhlükəsizlik Xidmətinə dərin təşəkkürlərimi bildirirəm. Və Xalq Cəbhəsi Partiyası da, əgər doğrudan da bugün Əbülfəz Elçibəyin partiyasıdırsa, Əbülfəz Elçibəyin qurduğu partiyadırsa, bugün Əbülfəz Elçibəyin qoyduğu yolu davam etdirən İlham Əliyevə qarşı heç bir halda müxalifət olmamalıdır. Bugün İlham Əliyevə kömək etmək lazımdır. Ən dar günündə belə. Bugün bilirik ki, Xankəndi, Xocalı, Ağdərə, Laçın dəhlizi məsələsi çox çətin və mürəkkəb bir məsələdir. Baxmayaraq ki, bu məsələdə Ayaz Mütəllibov və onun amonçu dəstələri günahkardır. Onlar bu proseslərdə fəal iştirak ediblər torpaqlarımızın işğal olunmasında. Buna baxmayaraq, onlar məsuliyyət göstərib, bugün cənab prezidentə elə bir məlumatlar ötürməlidir ki, cənab prezident bu məsələlərin həllində sizin dəstəyinizlə, sizin verdiyiniz dəstəklə olmalıdır. Siz buna dəstək vermək istəmirsiniz. Çünki siz bugün ona qarşı, dövlətimizə qarşı, dövlətimizin strukturlarına qarşı müxalifət olmaqla siz bugün Azərbaycan xalqının iradəsinə zərbə vurursunuz. Mən düşünürəm ki, icra başçıları haqqında və yaxud da hansısa nazirlər haqqında xoşa gəlməz bir rəy yaradan insanlar alçaq və şərəfsiz insanlardılar. Onlar Azərbaycan xalqının iradəsinə zidd gedən insanlardılar. Mən bugün Ulu Öndər Heydər Əliyevi ziyarət edən zaman hətta Azərbaycan Respublikasının millət vəkili Nigar Arpadayı gördüm. Çox sevindim ki, hər halda siyasi mövqeyindən asılı olmayaraq hər bir kəsin öndəridir. Mən düşünürəm ki, Azərbaycan parlamentarizminin Məhəmməd Əmir Rəsulzadədən sonra varisi Heydər Əliyevdir və bunu mən tam məsuliyyətlə və tam ürəkdən deyirəm və düşünürəm ki, biz əlimizdən gələn etməliyik ki, ölkəmizdə dövlətçilik şuuru möhkənlənsin və dövlətçilik şuuru inkişaf eləsin, Azərbaycanda demokratiya inkişaf eləsin. Biz bunun üçün əlimizdən gələn edirik, əlimizdən gələn işlər görürük. Baxın, bizim yaratmış olduğumuz səhifələrdə heç bir kəsin hüquqlarını tapdalamırıq. Heç bir kəsin çıxışlarında qərəzli olmuruq. Və heç bir millət vəkilinin Azərbaycanın tarixdə
mövcud olan milletvekillerin heç birinin çıxışlarını tərif etmirik. Hər bir insanın hüquqlarını tanıyırıq. Hər bir milletvekiline hürmətlə yanaşırıq. Demokratiya hər bir kəsə hürmət eləmək, hər bir kəsin fikirlərinə